Valideynlər üzünə ağ olmaq, onun səbəbləri, təzahürləri və müalicəsi. Valideynlər üzünə ağ olmağın təzahürlərindən birincisi, valideynləri ağlatmaq və yaxud onları kədərləndirmək. Sözlə, hərəkətlə və yaxud buna səbəb olaraq. İkinci, onları acılamaq, onların yanında səsi qaldırmaqla, sərt danışmaqla. Allah Teala buyurur, وَلَا تَنْهَرْهُمَا وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا Onları, yəni valideynləri acılama, onlara xoş sözdür. Və həmçinin təzahürlərdən üçüncü, onların əmirlərindən və yaxud tapşırıqlarından bezmək və yaxud of demək. Yəni Allah Teala yəni bu barədə bizi ədəbləndirmiş, yəni belə bir hərəkətdən çəkindirmişdir. Neçə-neçə insanlar vardır ki, valideyn ona bir şey dediyi zaman, yəni of deyərək cavab qaytarır. Hətta onların sözünü yerinə yetirsə belə. Allah Teala buyurur ki, Fələ təqül ləhumə uffin. Onlara uff belə demə. Və həmçinin valideynlərin üzünə ağ olmağın təzahürlərindən dördüncü, onların qarşısında qaşqabaqlı olmaq və bəzi insanlar görürsən ki, məclislərdə gülərüzlü olur, yəni başqaları ilə danışır, gülür, gözəl əxlaq üzərində olur və onlarla danışarkən sözün ən gözəlini seçir və evə girən kimi valideynlərin yanında oturan kimi dəyişir və onlarla əxlaqdan kənar və sərt şəkildə danışır. Və həmçinin valideynlərin üzünə ağ olmağın təzahürlərindən beşinci, valideynlərə yuxarıdan aşağı baxmaqdır. Elə bil ki, onlara xor baxmaq, onları aşağı görməkdir. Urva ibn-i Zübeyr deyir ki, valideynlərinə xor baxan insan onlara yaxşılıq etməmiş sayılır. Altıncı, onlara yuxarıdan əmr etmək. Yəni, valideynlərinə, yəni xüsusən anasına evi süpürməyi, paltar yumağı, yemək bişirməyi əmr etməsi və belə bir iş evlada yaraşmır. Xüsusən də ana acizdirsə, böyükdürsə, yaşlıdırsa və yaxud xəstədirsə. Yox, əgər ana özü buna gücü çatdığı halda könüllü şəkildə edirsə, bunda bir problem yoxdur. Amma bunu da insan təşəkkürlə və dua ilə qarşılamalıdır. Və həmçinin valideynlərin üzünə ağ olmağın təzahürlərindən yeddinci, ananın hazırladığı yeməyi tənqid etmək. Yəni, bu nə yeməkdir bişirirsən? Birincisi, bunda qadağalardan biri yeməyi ayıblamaqdır. Peyğəmbər sallallahu aleyhi və səlləm yeməkdə eyib tutmağı, ayıblamağı qadağan etmişdir. Bu olmaz. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm heç vaxt yeməyi ayıblamazdı. Xoşu gəlsə yeyərdi, yoxsa onu tərk edərdi. Və ikinci isə, yəni bu da valideyninə qarşı ədəbsizlik sayılır. Ananın bişirdiyi yeməyi insanın uşağın tənqid etməsi ədəbsizlikdir və onu kədərləndirməkdir. Və həmçinin təzahürlərdən 8-ci, yəni ev işlərində
kömək etməyi tərk etmək, yəni kömək etməmək, yardım etməmək. Yəni, bura aiddir yemək bişirmək və digər evin tərtibatı olsun, evin yığışdırılması olsun, bütün işlər bura aiddir. Yəni, hətta bəzi oğlanlar yəni, bunu özlərinə sığışdırmır və bunu yəni, kişiliyin çeynənməsi hesab edir. Hətta bəzi qızlar belə, Allah onları hidayət etsin və görür ki, anası əziyyət çəkir, amma yenə ona yardım etmir. Amma öz rəfiqələri ilə uzun-uzadı danışır telefonda və anasını isə yardımsız buraxır. Və həmçin təzahürlərdən 9-cu, onlar danışarkən üzünü onlardan çevirməsi, onlara qulaq asmaması və onların sözünü kəsməsi və yaxud onları yalanlaması, düz demirsən, və yaxud onlarla mübahisə etməsi və yaxud onlarla sərt şəkildə mübahisə bura aiddir. Yəni, valideynlərin üzünə ağ olmağın təzahürlərindəndir. Və bu iş nə qədər də valideynlərin dərəcəsini aşağı salır. Və həmçinin, yəni onu bildirir ki, o evlad valideyninə qiymət qoymur. Əgər sözünü kəsirsə, onunla mübahisə edirsə, valideyninə qiymət qoymur, qiymətləndirmir. Və həmçinin təzahürlərdən 10-cu, onların rəyi ilə hesablaşmamaq. Və bəzi insanlar vardır ki, və yaxud bir çox insanlar valideynləri ilə məşvirət etmir və onlardan izin istəmir hər hansı bir işdə. İstəyir evlilik məsələsi olsun və yaxud boşanma və yaxud da evdən çıxaraq çöldə qalmaq və yaxud yoldaşları ilə müəyyən bir yerə getmək olsun, onun valideynlərinə məşvirət almış. Deməli, onların rəyini nəzərə almaması, bu da valideynlərin üzünə ağ olmanın təzahürlərindən sayılır. 11-ci, onların yanına girərkən izin istəməmək. Və bu da onlarla olan ədəbə qarşıdır. Yəni, insan valideynlərin otağına, yanına girdiyi zaman onlardan izin istəməlidir. Yəni, ola bilər onların razı qalmadığı bir şəkildə onları görsün. Və həmçin təzahürlərdən 12-ci, onların qarşısında problemləri qaldırmaq. İstəyir qardaşları ilə olsun, istəyir öz zövcəsi ilə və yaxud da evladları ilə. Yəni, bəzi insanlar görürsən ki, xataya görə danladığı zaman bir kimsəni yalnız valideynlərin qarşısında danlayır. Və şək yoxdur ki, belə bir halda valideynləri narahat edir. 13-cü, valideynləri insanların yanında məzəmmət etmək, onlara təni etmək və yaxud onların eyblərini qeyd etmək, bu da valideynlərin üzünə ağ olmanın təzahürlərindəndir. Və bəzi insanlar hər hansı bir işdə uğur qazanmadığı zaman məktəbdə və yaxud universitetdə danlağı məsuliyyəti valideynlərin üzərinə atır. Yəni, səbəb olaraq gətirir ki, valideynlər ona qarşı səhlənkər yanaşır. Yoxsa belə olmazdı. Yəni, valideynləri onun gələcəyini körlüyür. Əgər səhlənkər olmasaydılar, yəni belə uğursuzluq olmazdı. Və buna oxşar eyblər və tənələr edir. Deməli, belə bir şeylərin deyilməsi valideynlərin üzünə ağ olma təzahürlərindən sayılır. 14-cü, valideynləri söymək və onları lənətləmək. Ya birbaşa və yaxud da səbəb olaraq
Məsələn, evlad başqa birisinin anasını və yaxud atasını söyməsi və o da qayıdaraq bunun atasını, anasını söyürsə və yaxud lənətləyirsə, elə bil ki, öz-özünün anasını söymüş kimidir. Atasını söymüş kimidir. Abdullah ibn Amr radiyallahu anhümədən gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. Böyük günahlardandır insanın öz valideynlərini söyməsi. Və deyirlər ki, məgər insan da öz valideynlərini söyərmi? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bəli. Yəni, bir kişinin atasını söyür, o da qayıdıb onun atasını söyür və bir kişinin anasını söyür, o da qayıdıb onun anasını söyür. Elə bil ki, özü söymüş sayılır. Yəni, səbəbkar olduğuna görə, başladığına görə, yəni, günah ona qayıdır, birinci başlayana. Və həmçinin təzahürlərdən 15-ci mənzilə evə münkər şeyləri daxil etmək. Musiqi alətlərini, misal olaraq, və digər evdə fəsad törədəcək şeylər daxil olunmasıdır və daxil etdiyi əşyalar özünün körlanmasına və sonra qardaşlarının və ev əhlinin körlanmasına səbəb olur və bunun nəticəsində də onların bədbəxtçiliyini valideynlər çəkir. Yəni, ailə körlanarsa, bunun ağrı acısını valideynlər çəkir. Və həmçin təzahürlərdən 16-cı, valideynlərin qarşısında münkər işləri görmək. Misal olaraq, onların qarşısında siqaret çəkmək. Və yaxud musiqi alətlərini dinləmək və yaxud fərz namazından yatıb qalmaq və onlar oyatdığı zaman namaza qalxmamaq və həmçinin pis yoldaşları evə gətirmək və bütün bunların hamısı valideynlərə qarşı həyanın azlığı deməkdir və yaxud həyasızlıq deməkdir. Və həmçinin 17-ci, təzahürlərdən 17-cisi, valideynlərin ad sanına ləkə gətirmək və bu da evladların pis əməllər etməklə, aşağı işlər görməklə, hansı ki, onun şərəfinə, onun kişiliyinə, şəxsiyyətinə ləkə gətirir və nəticədə o türməyə düşməsinə və yaxud rüsvay olmasına gətirib çıxardır və evladın belə olması valideyninə qarşı üzünə ağ olmasıdır. Niyə görə? Çünki evlad belə olduğu zaman valideyn üçün böyük dərd qəm gətirir və rüsvayçılıq gətirir. Və həmçin təzahürlərdən 18-ci, valideynləri çətinə və məşəqqətə salmaq və insanlardan başqalarından borc götürmək kimi, sonra onları ödəmir və yaxud məktəbdə ədəbdən kənar işlər görür. Yəni, belə bir hallar üz verdiyi zaman məktəbdə olan məsul şəxslər də valideynləri nə edirlər? Məktəbə gətirdilər. Sözsüz ki, bu da nəyə səbəbdir? Valideynlərin üzünə ağ olmağa səbəbdir. Və həmçinin təzahürlərdən 19-cu evdən çöldə uzun müddət qalmaq. Uzun müddət evdən kənarda qalmaq, bu da valideynlərin üzünə ağ olmağın təzahürlərindəndir. Niyə? Ona görə ki, bu halda valideynlər nə edir? Narahat edir. Valideynlər narahat edir. Sonra ola bilər ki, onların da xidmətə ehtiyacı var. Əgər evlad çöldədirsə və onları xidmət etməyə onları tapmır, və bu da sözsüz ki, valideynlərin üzünə ağ olmağın təzahürlərindədir. Və həmçinin təzahürlərdən 20-ci, valideynlərdən çox şey tələb etməklə onları çətinə salmaq. Yəni, insanlardan illər vardır ki, valideynlərindən onların gücü çatmadığı şeyləri çox şey tələb edir. Bəzən ola bilir ki, valideynlərin imkanı azdır. Və bununla görürsən ki, uşaq, evlad davamlı şəkildə, israrla tələb edir. Onun üçün maşını alsın və yaxud onu evləndirsin və yaxud onun üçün ev təmin etsin, evlə təmin etsin. Və həmçinin təzahürlərdən 21-ci, zövcəni valideynlərdən üstün tutmaq.
Və bəzi insanlar vardır ki, zövcəyə itaəti valideynlərə itaətdən üstün tutur. Əgər zövcəsi valideynləri qovmağı istəsə, tələb etsə, valideynləri qovar. Hətta onların qalacaq yeri olmasa belə. Və bəzi evladlar vardır ki, valideynin qarşısında zövcəsinə olan sevgini açıq-aydın izhar etdirir. Və eyni zamanda görürsən ki, valideynlərinə sərt danışır və onların haqqını qorumur. Və bu barədə inşallah növbəti səhifələrdə geniş şəkildə gələcəkdir. Hələlik bununla kifayətlənir. Allah təala eşidib, yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi ve Muhammed və alə alihi və sahbihi və sallam.